Axşamınız xeyir olsun, hörmətli həmvətənlər, hörmətli gecənin səsini daimi sevə-sevə izləyən Azərbaycanımızın çox dəyərli insanları, Azərbaycan xalqı, hər birinizi xoş gördük, hər birinizə bu musiqili gecədə, musiqi qədər ömür arzu edirəm. Hər birinizin evində, ocağında daima, hər zaman belə xoş soraqlı, xoş ovqatlı, gözəl muğamlar, musiqilər qulağınızı həmişə yorsun. Əziz həmvətənlər, əziz tamaşaçılarımız, adət ənənəmizə sadiq qalaraq bugün də yenə bazar ertəsi 22:00-da sizlərin görüşünə mən Natiq Dağlaroğlu və mənim komandam. Çox dəyərli dostlarım Laçın İnstrumental Ansamblı ilə bərabər gəldi. Mən bugün hər birinizə istərdim ki, yaxşı musiqilər bəxş edə bilək. Mən Laçın İnstrumental Ansamblının rəhbəri, hamımızın əzizimiz, Habil Laçının adına sizlərin hər birini salamlayıram, Habil qardaşım. Sizlərə böyük salamlar göndərdi və bugün Habilin rəhbəri elədiyi mənlə bərabər Laçın İnstrumental Ansamblının musiqi rəhbəri Tofiq Xudarov başda olmaqla nəfəs alətlərin mahir ifaçısı Əmir bəy, simli alətlərin mahir ifaçısı mənim dostum, canım, ciyərim, Akif. Akif, yenə nəsə narahatçılığım var. Yaxşıdır hər şey. Akif müəllimə çox təşəkkür edirəm və Nağarada bizim əziz dostumuz Laçın Ansamblında Uzun illər çalışmış Aydın Rızayevə çox xoş gəlmişsən deyirəm Aydın. Hər zaman bizim bu ansamblda sizin hər birinizin istər böyük qardaşımız Əli Rızayev başda olmaqla, Eyvaz başda olmaqla hamınız və nəsildə çoxdur saymaqla qutarma olun. Neymanı buradan salamlayıram. Və skripkada mən istərdim ki, bizim ansambla xüsusi gözəllik verən Amin bəyə, Amin Tovuzluya çox təşəkkür edəm və Bizim Udarnikdə Vasib bəy salamlayıram ki, var ol deyirəm ki, onlar bugün yenə mənlə bərabərdilər. Və bizim dostumuz Asib bəyə çox təşəkkür edirəm. Əziz tamaşaçılar, əziz həmvətənlər, gecənin səsini o qədər sevə-sevə izləyənlər var. Biz keçən həftə gərək hər şey həqiqət olsun, insanlara aldatmaq olmaz, insanlara yalan danışmaq olmaz. Biz Azərbaycanımızdan uzaqlarda, Kırımda bir Azərbaycanlarımızın El şənliyinə getmişdik Simferopol şəhərində. Ona görə biz çatdıra bilmədik, təkrar verildi. Mən ona görə də hər bir kəsə deyirəm, var olun, zənglər açıldı, qoy allanmayaq. Bizim keçən verilişlərimizdən olan bir gecənin səsi idi. Hər birinizə
Yenə də böyük təşəkkür edirəm ki, bizi yaddan çıxartmırsınız. Nə qədər yazanlar, zəng açanlar var. Gecənin səsi bəli, hər zaman sizinlə bərabərdir. Həmişə canlı ifaları ilə sizlərin ixtiyarındadır. Və bu gecəmizə, gecənin səsinə sponsor olan Ana Kürü mən buradan atəşli salamlayıram. Var olun deyirəm ki, hər zaman bizə arxadır. Ana Kür Azərbaycanımızda nömrə birdir. Ana Kür Mildən Muğanda, Kürün sahilində, Qaralar kəndinin yaxınlığında Sabirabad rayonuna böyük bir məkandır. Toy, xınayaqdı, nişan mərasimlərinin, doğum günlərinin yaxşı keçirilməsində yüksək xidmətləri var. Mən əhsən deyirəm, Ana Kürə buradan istəyirəm, salam göndərək. Var olsun Ana Kür ki, həmizə bizlə bərabərdir. Əziz tamaşaçılar, əziz həmvətənlər, əziz bizim burada daimi tamaşaçılarımız, bizim əziz qonaqlarımız, hər birinizi mən bağrıma basıram. Mikail əmin, bugün sən nəsər ruhun çox rahatsan. Bəli, bir əl çalıb alqışlayaq Mikail əmini. Hər kəs doğmalarını istəyir ki, çəksin irəli. Bizim Mikail əmin mənə həmişə xaiş yox, əmr eləyir ki, bizim çox dəyəri sənətkarımız Məhərrəm Həsənova dəvət elə. Məhərrəm müəllimi mən bəlkə dəfələrlə zəng açmışam dövlət tədbirlərində, Azərbaycanımızın uzaqlarda. Azərbaycanımızın böyük təntənəli tədbirləri keçirilir. Həmişə xidmətdədir, işindədir. Bugün bizə qismət oldu ki, bizim çox dəyərli gecəmizdə dəyərli qonağımız, Azərbaycanımızda sevilən gözəl xanəndəmiz Məhərrəm Həsənov bugün bizim qonağımızdır. Məhərrəm müəllim, xoş gəlmişsiniz. Və onunla bərabər əziz tamaşaçılarımız, əziz həmvətənlər, mənim çox istədiyim, həmişə sənətinə, özünə hörmət elədiyim, çox dəyərli səs sahibi Arif İsmailoğlu bugün bizim qonağımızdır. Arif, xoş gəlmişsən. Və bunların hər biri mənim qəlbimə yol tapan sənətkarlardır ki, mən onları dəvət edirəm ki, insanlarımızın ruhunu oxşayaq. Və gecəmizin qonağı, çox gözəl müğənnimiz, xanım müğənnimiz. Azərbaycan toylarını deyərdim ki, meydanı ələ alan Gülbəniz xanım Rəcəflini salamlayıram. Gülbəniz xanım, xoş gəldin. Həmişə bab elə gözəl olasan, inşallah ifaların da gözəldir. Və əziz həmvətənlər, əziz tamaşaçılarımız, çox saylı tamaşaçılarımızın xahişini nəzərə alaraq bizə o qədər zənglər açılır, bizə bizim sənətkarlarımızı Məhərrəm müəllim, tamaşaçılarımız istəyir. Elə olur ki, heç bizim fikrimizdən çıxan olur, insanlar onlara bizə zəng açırlar və bizim tamaşaçılarımızın xahişi ilə mən bir gün bundan öncə Ağcabədir ayındaydım, dostlarımız zəngi açdı. Mənə yaxınlaşırlar ki, bizim çox gözəl müğənnimiz, gözəl qardaşımız, dostumuz Hakim Çıraqovu dəvət elə. Hakim, xoş gəlmişsən. Əziz tamaşaçılarımız, əziz həmvətənlər, mən bir daha hər biriniz ürəkdən salamlayıram və istəyirəm ki, gecəmizdə sizlərin zövqüncən olan musiqilər ifa olunsun, muğamlar ifa olunsun. Məhərrəm müəllim, gərək hər şeyi vaxtında, zamanında deyə biləsən. Biz dekabr ayının 11-i 2017-ci ildə Qırımın Simferopol şəhərində Marxal Sarayda bir gözəl tədbir oldu. Bizim Laçın ansamblından orada üzvlər vardı, Habil Laçın ilə bərabər. Biz orada çox dəyərli həmvətənlərimiz, qeyrətli həmvətənlərimiz, çox gözəl bir ailənin şad günündə və ocaqları Marxal Şadlıq Sarayında bir möhtəşəm məclis keçirdilər və orada mən Azərbaycan sevgisini gördüm. 1000 nəfər dolu olan bir saray. Mən orada başlamamış öncədən dedim ki, bir gün sonra bizim Azərbaycanımızın qurucusu, liderimizin anım günüdür və hər kəsi ayağa durdular və orada bir möhtəşəm alqışlar oldu. Mən orada Azərbaycan sevgisini gördüm və buradan üst tuturam Azərbaycanımızı Rusiyada, xaricdə, bütün dünyada sevdirən Azərbaycanlarımızı salamlayaq, orada salam göndərək onlara. Və istərdim, əzlər, mən Nahid bəyi, Raul bəyi xoşbəxtlik arzu edəm, Araz qardaşıma, Ruhiyyə xanıma və Oktay müəllimə, Minaya nəniyə, Əhməd babıya, Reyhan xanıma deyəm, gözləriniz aydın olsun, Qabil əmir, Loğman qardaşım, hər birinizi mən qucaq dolu salamlarla salamlayıram və eşq olsun Azərbaycanımıza və Şəki torpağının dəyərli oğullarını mən buradan salamlayıb deyirəm, balalarınız xoşbəxt olsun və istəyirəm ilk sözü, mənim çox dəyərli, hörmət etdiyim Məhərrəm müəllim, buyurun, bizi izləyən tamaşaçılarımızı bəli, açıqdır, salamlayın. Sonra da gözəl bir ifa ilə. Əvvəla sizi salamlayıram, Allah
Sizə can sağlığı versin. Təşəkkür edirəm ki, məni dəvət eləmişsiniz bu gözəl verilişinizə. Bayaq siz qeyd etdiniz, sizi tamaşaçılarınızdan da elə biri mənəm, onu da biləsiniz. Çünki üz-üzə tərif olmasın, oradan da, yəni mən sizi hər zaman izləyirəm, görürəm ki, siz nə qədər şeirə, sənətə, yaxşı sənətkarlara nə qədər qiymət verən şəxsiyyətsiz. Allah sizə can sağlığı versin. Bu qədər. İndi nə qədər də söhbətimiz olacaq, biraz da sözlərimizi deyəcəyik inşallah. İnşallah. Onda elə zamanında bir sizlərin alqışları ilə bizim çox dəyərli dostumuz Məhərrəm Həsənovdan gözəl bir ifa gəlir və sevənlərin hər birini buradan salamlayıram, hər birinə musiqi qədər ömür arzu eləyirəm. Çeviri ve Altyazı M.K.
Çox sağ ol, var ol, Məhərrəm qardaşım. Çox təşəkkür edirəm və Laçın ansambluna çox təşəkkür edirəm. Laçın ansamblu var olsun. Gözəl ifalar inşallah gəlir. Mən əzizlərim, əziz həmvətənlər, əziz tamaşaçılarımız. Allah xalqımıza həmişə toybusat nəsib eləsin. Va bizim bu sənətkarlarımız da elinə dolanır. Allah eli var eləsin, könülləri şad eləsin, hər bir evdə toy eləsin. Biz də gələk toya görə. Mən istəyirəm əzizlərim, buradan Ağcabədi rayonunun Afşar kəndinə bir atəşli salam göndərəm. Var olsunlar mənim əzizlərim, doğmalarım, kirvələrim. Gündüz belə tamaşa xanımı təbrik edirəm. Fariz qardaşıma, Gülsüm müəllimiyə göz aydını verirəm. Elnur bəy, Aynur xanımı təbrik edirəm və əmoğulların aqsaqqalı çox hörmətli Zöhrab müəllimi buradan salamlayıram. Fazil müəllimi, Bulut müəllimi, Kərim müəllimi və bütün Afşar elinin aqsaqqallarının hər birini və cavanlarını salamlayıram. Orada mənim doğmalarımın şad günü idi. Orada çox gözəl, möhtəşəmli bir məclis idi. Mən hər birinə xoşbəxtlik arzu edib və istəyirəm ki, Gülbəniz xanım Rəcəblidən bir gözəl ifa gəlsin. Gülbəniz xanım, buyur. Bəli, bəli, tamaşaçılarımızı salamla. Burada saxlayım bunu. Axşamınız xeyir olsun, əziz tamaşaçılarımız. Mən sizin hər birinizi salamlayıram. İlk öncə Natiq sənə təşəkkür edirəm. Gecənin səsi verilişi bir daha deyirəm, uğurlu olsun. Bütün tamaşaçıları salamlayıram və qarşıdan bizim yeni ilimiz gəlir. Artıq 2017-nin astanasındayıq. Mən hamıya can sağlığı arzulayıram. 2018-ci il hamıya düşərli olsun, mehribançılıq olsun, xoş günlər olsun, hər evdə toy düyün olsun, biz də gələk iştirak eləyək və gözəl musiqiçilərimizlə bərabər gözəl bir musiqi ifa eləyəcəm. Yəni, tamaşaçıların mənim çox-çox ürəyincə olan bir musiqidir. Çox xahiş eləyirlər, mənim ifamda bu mahnı səslənsin. İnşallah, biz də ifa eləyək. Ol Gülbəniz xanım, mən sizə çox böyük təşəkkür edirəm. Bəli, əziz həmvətənlər, əziz tamaşaçılarımız, 2017-ci ilin son günlərində inşallah 2018 gəlir qarşıdan. Allahdan qismət arzu eləyirəm ki, qismətimiz daimi bol olsun. 2018-ci ildə Azərbaycan torpaqları işğaldan azad olsun. Azərbaycan ordumuz Allah hər birini qorusun. Vətənimizə, dövlətimizə, torpağımıza, bütövlüyümüzə xain baxan gözlər kör olsun. Xain uzanan əllər qurusun. Eşq olsun vahid doğma Azərbaycanımıza, Azərbaycan əsgərinə.
çıxardı hər səhər. Cəfli, buyur, əyləş, maşallah. Çox sağ ol, var ol, var ol, Gülbəniz xanım. Əz tamaşaçılarımız, Gülbəniz xanım hansı toyda olursa, o toyda oturmaq olmur. Gərək mahnılar bir-birin ardınca, gözəl ifalar gəlir. Mən sizə çox təşəkkür edirəm və Məhərrəm müəllim, mənim ən çox istədiyim xanım müğənnilərindən biri Gülbəniz xanımdır və uzun illik dostumuzdur. Allah balalarını xoşbəxt eləsin. Çox zəhmətkeş bir xanımdır. Və istəyirəm ki, bizim gözəl dostumuz Hakim Çıraqovdan biri ifa gəlsin. Hakim, buyur, salamla tamaşaçılarımız. Sonra da... Axşamınız xeyir olsun. Dəyərli tamaşaçılar, hər birinizi salamlayıram. Natiq müəllim, sizlərə təşəkkür edirəm ki, mənə bu gözəl verilişinizə və bu gözəl dəyərli xanənələrimizlə dəvət eləmişsiniz. Eləcə də xanım müğənnimizi salamlayıram. Və bugün əlboş gəlməmişəm, iki dənə mahnı, yeni mahnılarımla gəlmişəm, amma canlı oxuyacağım inşallah. İnşallah, inşallah. Hakim, buyur. Hakim qardaşım, buyursun, musiqiçilərimizlə görüşsün. Buyur, biraz, bugün Məhərrəm müəllim, bugün biraz qonaqlarımızın hər biri gözəl olduğu kimi, mən də gözəl əhval ruhiyyədəyəm. Babı Gözəl Laçın ansamblı ilə bərabər ayın 16-sı Bərdə rayonuna, qədim Bərdədə, gözəl Bərdədə, qonaqpərvər Bərdədə çox dəyərli bir ailənin şad günündə iştirak eləyirdi və ilin bəy elan eləmişəm. Mən Sərdar bəy buradan təbrik edirəm Lalə balamızla, Lalə qızımızla. Onları böyüdən valideynlərə deyirəm, gözləriniz aydın olsun. Çox hörmətli Məzahir müəllimə və Nizami müəllimə, Ceyran anıya, Ətraba anıya göz aydını verirəm. Və xüsusən buradan mənim çox dəyərli dostum Şamili təbrik edirəm, gözlər aydın olsun deyirəm. Və bax, bu gözəl ifalar hər biri bizim Azərbaycanımıza yeni qurulan ailələrin şəninə gəlir bugün. Eşq olsun sizlərə. Əlində sazım qurbanım, eyləmə nazım qurbanım,
Kebaba dönmüş, dilimi yandırmak ne verdi sana? Yazda leçeğine gemize sattırın, kışta yuxusuna haram kattırın, çıkarıp kökünden kırıp attırın, gülümü yandırmak ne verdi sana? Dözümüne çok şerbe ütan değilmiş, oymaklanıp zerre zerre yeğilmiş, sözden sınıp haksızlıktan eğilmiş. Bilimi yandırma, ne verdi sana? Eşkin ile yaya neler dedim? Eşkin yaya ile neler dedim? Gece gündüz eşkin ile neler dedim, gece gündüz gelir dedim. Dodağına tohumasa dilim teze haber değil. Deseler zelim kan ölüp göz yaşını zar eledim. Deseler zelim kan ölüp göz yaşına zar eledim. Tamaşa dur bu kervana, ölüm teze teber değil. El deley deley, san deley deley da. Ben ele bilirdim sevirsen beni, onun son asmıştım sana kalbimi. Ben ele bilirdim sevirsen
ol hakim. Çox gözəl, xeyirli uğurlu olsun mahnının, yeni mahnının. Mən yenə təşəkkür edirəm bütün biz izləyən tamaşaçılarımıza. Arif, çox dəyərli qardaşım, dəyərli sənətkarımız. Mən istərdim Arif İsmail oğlundan gözəl bir ifa gəlsin. Arif, buyur. Salamlayıram mən də hamı kimi, bütün sənət dostlarım kimi, bütün dəyərli tamaşaçılarımızı salamlayıram. Xoş gördük sizi, sağ olun ki, varsınız. Əlbəttə ki, tamaşaçı qiyməti sənətkar üçün ən böyük önəmdir. Mən sizə bir daha dərin təşəkkürümü bildirirəm və bütün sənət yoldaşlarım, Məhərrəm qardaşımı çoxdan görmürdüm. Burada ələşən bütün sənət dostlarımı salamlayıram. Sağ olun, var olun. İndi biz də görək bacardığımızdan inşallah. Mən bu gecənin səsində nə qədər dəyərli sənətkarlarımız, Azərbaycanın bütün ifaçılar gözəldir. Əgər musiqini anlayıb duyan varsa, amma elə insanlar var ki, ifadan xəbəri yoxdur. O istəyir ki, özünü insanlara sıvasın. O mümkün deyil. Amma səni bu Məhərrəm qardaşım yaxşı bilir, Gülbəniz xanım yaxşı bilir, hakim bilir ki, bizim sənətkarlarımızdır, sənətkarı el yaşadır. Allah eli var eləsin. Hər birimizə, Azərbaycanımıza, vətənimizə, torpağımıza, bütövlüyümüzə gələn qada balanı yerlər aparsın ki, Azərbaycanımız günü gündən şəhlənsin. Arif gözəl bir sənətkardır. Arif heç də pis oxuya bilməz. Ona görə ki, lirik kimi bir dağlardan, süzülən bulaqlardan qidalanı var. Buyur, Arifin ifasını eşitək. Thank you.
Əsirlər boyu Yaxşını yamana satdı bu dünya Həqiqətə inanmadı heç zaman Böyütanlar içində baktı bu dünya Sızğı araz mənəm, kür mənəmdir Nadan bir Allahdır, bir mənəmdir Türküm meydan açıb, sahibəmi şir mənəmdir Gör, hansı məqama çatdı bu dünya. Ölkələr, ömürlər bölündü yarı. Tamam köhdən düşdü zamanın darı. Astırdı, kəstirdi sənətkarları. Özü şirin-şirin yatdı bu dünya. Ay şücayət, ömrün yaman çağıdır. Həyat sənə körpəlikdən yağıdır. Bugün qurub, səhər vurur dağıdır. Özü, öz işinə matlığı dünya. Ay, bələ iştir mənə, öz versəyib, fəradınla kədər Arzum eşkim diləyim Sirr-i muğam musiqidir Mənə hər gün aləmdə salam verən ruh musiqidir Ruhumu oxşamadı kimsə mənim aləmdə Eyliyən Həsən əmi, könlüm əmi Zövqülə ram musiqidir Demə Demə ki, sözlü cəhan, İsrəm fəna insanə, Od vuran hər ürəyə odlu kəman musiqidir, Həm əzizimdir mənim, ay zahirəmi, Həm də balam, ay mikailəmi, Həm də canım, həm də doğma Azərbaycanın musiqidir. Sənə ilə qalacaq alma Yəni ay, ay, kərmənim
çəkdikcə zaman bir an öz yerində qalan cavanlıq fələk məybabı nə müddətdi Məhərrəm qardaşım ayrılmışam vətəndən Belə ana yurdun odu qalıb yadımda Tütək səsi boz sürülər göy çəmən O illərdən budur qalıb yadımda Vurulmuşdum qıysəsinə qartalın Əsiriydim həm yamacın, həm yalın Ağlavaşın, Aybəniz xanım, kərəyağın, şambalın Bil, qovurmanın dadı qalıb yadımda Alqaydam dərdim qəmim bilinib Bağrım başı şan-şan olub dəlinib Belə oxuman, hər nə varsa xəyalımdan silinib Bir o elin, Qarabağın, Zəngəzurun, Vedibasarın, aya Göyçənin Dərələyəzin adı qalıb yadımda İşdir mənə üzvərsən xarabın məkədər qəm Sazımızla çox ahuzara payıldı Gülbəniz xanım yazımızla qışa qara tay oldu Bəs deyilmi əzaflara tay oldu Yurda dönə qərib obam, elim, kaş Belə ifalar altında Qarabağda Belə Ağdamda Ağcəbədidən Hizulidən, Qubatlıdan, Zəngilandan, Laçına, Kəlbərəcə toy nişana gedim kaş. Bir də görəm könül açan çağları, Belə bülbülləri cəh-cəh vuran bağları, Dizin-dizin sürünəm o dağları, Çəmənində çiçək üstün əlim kaş. Belə Zəngəzura toy nişana gəlim kaş.
səsidir. Dalğalanan bir dənizdir. Tək Qubadlılara, Zəngilana, Ağdama, Xocalıya, Şuya, belə Ağcabədiyə, Ağdama, Tərtərə, Görambaya yox, bütün Azərbaycana, həm də Türk dünyası boyu əzizdir. Qarabağın şişəsəsi. Gecənin səsində ayaq üstə qalxan ağsaqqallarımıza mən təşəkkür edirəm, baş əyirəm və bizim ulularımızın sözləridir, Azərbaycan deyəndə ayağa dur, Qarabağ deyəndə coşa gəl ki, qoy yağlarımız görsün ki, Qarabağ Azərbaycan torpaqlardır. Eşq olsun sizlərə, eşq olsun. Çox dəyərli sənətkarım Məhərrəm bəyə, Arif bəy, sizə təşəkkür edirəm. Buyurun. Buyurun, o bir mikrofonu xahiş edirəm. Mən üzr istəyirəm, icazə versəz. Ümumiyyətlə, çox danışmağı sevmirəm efirdə, amma ürəyimdən gəlib deyim.
Arif bayaq oxudu, gəldi zəmin xarə elədi. Axırı biz də gəldi, düşdü seycə, o hamı sənin günahındır Arif. Amma doğrudan da bizim bu ifamızın gözəlliyinə, nə bilim, valla 50-dən faiz, bəlkə də belə deyək, 60 faiz gözəllik atan ansambldır. Allah sizə can sağlığı versin, xüsusən alqışlayaq. Allah gözəl sənətkarımız, özünə məxsus, gözəl, böyük sənətkarımız, Məhəbbət müəllimə rəhmət eləsin, sizlərə can sağlığı versin, bu qədər, bax, bu söz demək istəyirdim. Məhərrəm əlim, çox təşəkkür edirəm, sizə təşəkkür edirəm, var olun. Arif bəy, çox təşəkkür edirəm və burada olan bizim çox dəyərli gecəmizin qonaqları, mənim əzizlərim, mənim çox doğmalarım, inşallah yaxınlaşacağım sizə. Nəsə, Həsən əminin biraz nastirini yaxşıdır mı? Yerin rahatdır, istəyirdir sənə. Allah hər birinizi yaxşı eləsin. Mən bu gecə mənim qonağım çox gözəl müğənnimiz, xanım müğənnimiz Aybəniz xanım buradadır. Mən sizə təşəkkür edirəm. Və bizim çox gənc, istedadlı müğənnimiz Sərxan bəy buradadır, mənim əzizim. Biraz ayaq üstə dur, xahiş edirəm. Qoy buradan görsün sənin sevənlərin ki, səni mən neçə dəfələrlə dəvət eləmişəm, başını toy qatıb, gəlib çıxa bilmirsən. Bəzi tamaşaçılarımız, qısa reklam aramız var. Reklamlara ayrılıq, yenə də bərabərliyimiz davam eləyəcək. Gecəmiz çox gözəldir, maraqlıdır. Və bizi seyr eləyən tamaşaçılarımıza buradan çox-çox salamlar göndərirəm. Var olsunlar deyirəm və qısa reklam arasından sonra bərabəriz. ...2018-ci ili Xəzərin sahilində yerləşən Regium Hotel'də qarşılayın. Gecənin musiqili qonaqları Niyaməddin Musayev, Aşıq Zülfiyə və Babək, Asif Məhərrəmli, Namik Məna, Tural Salmanov, Məna Əliyev, Yeganə, DJ Kənan, Təyyar Bayramov, saksafon ifaçısı Çingiz, Aşıq Şəhriyar, Elnur Məhvi... Gecənin aparıcıları Namik Məna və Əminə Xatun Tərlan qızıdır. Bu möhtəşəm gecədə sizi Qarqız, Şaxta Baba, möhtəşəm şov proqram, əyləncə gözləyir. Bayramı bir neçə gün qeyd etmək istəyənlər isə Regium Hotelin nömrələrindən yararlana bilərlər. 2018-ci ili yadda qalan məkanda qarşılayın. Regium Hotel. Kristal Abşeron'un dəniz mənzərəli mənzillərinə siz də buyurun. Sumqayıtda bulvarın tam qarşısında inşa etdiyimiz sahil park və 6-cı mikrorayon layihələrində prestijli həyat sizi gözləyir. Aylıq ödəniş 297 manatdan başlayan qiymətlərlə tam təmirli mənzil əldə etməyə tələsin. İlkin ödəniş 20%. Mənzillərin təmirində Avropa istehsalı materiallardan istifadə olunur. Ətraflı 018-64-2-02-00. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Thank you.
Çox sağ olun, var olun. Yenə də bərabərliyimiz damav eləyir, əziz tamaşaçılarımız. Gecənin səsi çox maraqlıdır. Gözəl ifalarla, gözəl dəyərli tamaşaçılarımızla, gözəl musiqiçilərimlə bərabər. Və istəyirəm ki, bizim çox dəyərli, böyük bir nəslin xoş gününü buradan salamlayayım. 14 dekabr 2017-ci ildə Yevlax şəhərində çox gözəl bir ailənin, Musa, gözəl aqsaqqal Musa müəllimin qardaşı İskəndər bəyin övladının toy günü idi. Mən buradan İskəndər müəllimi və onun çox hörmətli qohumu, doğması İlqar müəllimi təbrik eləyirəm. İsmail bəylə Samira xanıma xoşbəxtlik arzu eləyirəm və Ramik, Namik əməoğlu başda olmaqla bütün doğmaların hər birini salamlayıram. Yevlax şəhərinə atəşli bir salam göndərək. Bizə çox böyük məhəbbət, böyük baba ansambla böyük ehtiram elədilər. Çox sağ olsunlar. Və çox əziz tamaşaçılarımız, Məhərrəm müəllim. Bax, mənim bu yorğunçuluğum, bu xəstələnmək, bu tamaşaçılarla bir ünsiyyətdə olan sonra rahatlaşdım. Həqiqətən bura gələndə heç inanmırdım ki, mən burada insanlarla bərabər və belə üz-üzə, göz-gözə sehirlənəm və onların qəlbini oxşayam. Bir gün bundan öncə, ayın 17-si dekabrda Ağcabədir rayonunun ən yağlarla sərhəddə olan bir kəndində və bu gözəl Laçın ansamblı ilə çox dəyərli Habil Haciyev ilə bərabər Üzeyir bəylə Sevinç xanımın toy günündə idik. Və orada çox gözəl bir məclis keçdi. Hava soyuq idi, düzdür. Həyətdə idi toy. Mən çox hörmətli bəy atası Qabil müəllimi təbrik eləyirəm. Qabil müəllim, gözləriniz aydın olsun. Rahilə xanımı təbrik eləyirəm. Və İlham qardaşımı, Lalə xanımı təbrik eləyirəm. Və o nəslin aqsaqqalı Eldar əmiyə, Vahid müəllimə, Vaqif əmiyə, Zabilə və Vüsal qardaşımı buradan təbrik edirəm və Zəka da Saratovdan bizi salamlayır. Zəkanın adından hər birinizi təbrik edirəm, hər birinizə can sağlığı və istəyirəm ki, bax, bu məqamda Məhərrəm qardaşımla bir gözəl ifa gəlsin, amma elə eləyək ki, Arif də sənlə ifa eləsin. Düzdür, Arif, sənin işinə girdi. Bir alqış gəlsin Məhərrəm qardaşımın şərəfinə. Sağ olun. Məhərrəm, səni çox istəyirəm. Sən bütün nəslin mənə əzizdir. Mən buradan Yunus doktor yəqin ki, bizi baxır. Yunus doktoru buradan salamlayıram. Və bizim Abuş qardaşımız çox dəyərli sənətkarımızdır. Və mənim hörmət elədiyim və bu ansamblın rəhbəri mənə doğulan Məhəbbət müəllimlə həmişə bir yerdə çalışardı. Onun Məhəbbət müəllimin ifalarına çox zəhməti var. Zəngəzur mahnısının müəllifidir. Və biz çox doğmayıq, əzizik. Buyur, əzizim. Çox sağ olun, Natiq müəllim. Nə bilim, valla siz dediniz də, mən desəm artıq olar. Allah sizə can sağlığı versin. Amma bu Arif haqqında demək istəyirəm. Arif qardaşımla mən neçə illər bir yerdə həm səhnələr bölüşmüşük, həm toylar bölüşmüşük. İndi deyirəm, Arif, sənə nə oldu? Mən gəldim, həvəsə gəldin, zarafat edir. Yəni, bir siz sənətkar-sənətkardan, Gülbəniz xanım da bax qeyd elədi, bir təb almalıdır da. Ona görə də bir daha hamıza can sağlığı arz edir və icazəsizdə mənim də bir təbrikim var. Onu edə bilərəmmi? Buyur, buyur. Mənim bugün... Yeni il qabağdadır, təbrikim cəbayət yox. Onu da təbrikim edirdim. Mənim qardaşım, Şahin qardaşımın gül balası Xeybər müəllimin ad günüdür. Xeybər müəllimin adı qoyulan Xeybər balamızın ad günüdür. Onu təbrik edirəm, xahiş edirəm, alqışlayaq tamaşaçılarımızdan da. Çox sağ ol, Məhərrəm. Və bütün bu sizin təbrik elədiyiniz nə qədər bayaqçı dediniz o sərhəd bölgəsində bizim... Bəli, Ağcabədinin Kərizli kəndinə, onların hamısını təbrik edirəm. Axşar kəndinə, Yevlax rayonuna, Doğma Bərdiyə, Ağdama, bütün... Və Ağdaşdan bizə zəng eləyiblər və bizim Quba rayonunda Qarabağımızın o ağracılı günlərində böyük zəhmət olan Səhədin əlini itirmiş, qolunu itirib, qılçını itirmiş qardaşımızın balasının toy günü idi Laçın ansamblı. Orada mən buradan təbrik edirəm Zahid müəllimi, ürəkdən təbrik edirəm və söz vermişəm ki, Zahid müəllimə toydan bir neçə gün keçəndə mən sənin qonağım. Zahid müəllim, səni təbrik edirəm. Gün o gün olsun, o zəhmətini çəkdiyib, həyatını itirdiyin Qarabağımızda övladlarının, nəvələrinin ad qoydusunu keçirəsən. Mən sizdən üzr istəyirəm. Bir kəlmə də sizin Dünya TV-yə bilirsiniz ki, elə bütün dünya baxır, maşallah. Dünya TV-də sizin qonağınız olan Humayun Araz var, bizim gözəl xanəndəmiz Parsabatlı. Sizin gelişinizdə olub, sizə böyük salamları var. Biz onu də da salam bütün Parsamat cəmaatı və o gözəl müğənnimizi Humayun Araz da salamlayıram. Sağ olun. Buyur, buyur qardaş. Gözəl ifa gəlsin Məhərrəm müəllimdən. Sonra da Gülbəniz xanım ifalarını davam edəyəm.
gözleri aldı ben kemende saldı ben gitme gitme gel güzel yav gitme gitme gel aman Ne bir yol var, artık hırcan.
Çox sağ ol. Arif, çox sağ olun. Maşallah. Siz bu gün maşallah sözləşib gəlmisiniz. Sən bayaq Məhərrəmə dedin ki, onun işinə girib. Yox, elə deyil. Günah Arifdə idi. Arif o qədər gözəl oxudu. Həqiqətən, nə bilim, mən Arifi çox istəyirəm. Yəni, gözəl səsi var. Məhərrəmi qınama. Onun oxuduğu səsdən, ahəngdən Məhərrəm biraz da cuşa gəldi. Və mən onlar muğam oxuyandan sonra dedim, nə olar, elə şirin gəlmişkən Qarabaş şikəstəsinə keçin. Bax, belə. Çox sağ ol. Gülbəniz xanım, bilirsən, hər şey səmim olanda mən heç vaxtı yalanı xoşlamıram. Nə də kraskalı, kimsə kimə yalanın saxta sözləri deyir, mənə aid deyil. Mən bugün şəhərə, Bakı şəhərinə 7-də gəlmişəm. Özdə nə tər gəlmişəm, ona Allah biraz narahatçılığım vardı, yorğunçuluq, xəstəlik. Mən bugün bu verilişə gəlməyə Məhərrəm müəllim, and olsun bizi yaradana gələ bilmirdim. Mən haradasa 4-də, 5-də istədim sizə bir-bir zəng açam. Xahiş eləyəm ki, məsələn, Allah mənə bir güc verdi, ona görə ki, o güc mənim deyil. Və bu ifalar sizin deyil, o xalqındır, o xalqın sevgisidir, bizi izləyən tamaşaçılarımızdır. Mən buradan Kazan şəhərinə getdi, Yaltıya bizi dostlar apardı. Nə qədər Azərbaycanlarımız var, and olsun bizi yaradanı mənə xahiş eləyirlər. Deyir, fərqinə varma, istər tanınmış olsun, istər tanınmamış. Deyir, sizin verilişin gözəlliyi odur ki, o tanınmamış yaxşı ifaçıları da dəvət eləyirsiniz. Arif çox qiymətli bir ifaçıdır. Arif həmi şəxsiyyəti gözəldir, həmi səmmiyyəti. Bilirsən, hər kəs
öz çəkisini biləni daha gözəl olur. Arif, Məhərrəm qardaşım, hakim, Gülbəniz xanım, hər birinizə təşəkkür edirəm. Və istəyirəm sözü hakim bəyə verəm, hakim ifa eləsin. Bayaq biz bir o bayaq kiraz üzərində elədik qardaşımızla. Gələ halallıq həmişə gözəl şeydir. Tacir Şahmalıoğlu bunu belə gözəl ifa edib. Salamlayırıq və Tacir Məmli alqışlayaq. Və belə bu qədər. Çox sağ ol. Azərbaycan musiqilərində Tacir deyərdim ki, çox onun yolunu ifa eləyənlər var. Və rayonlara gedirsən, and olsun Məhərrəm müəllim. Biraz da söhbət eləyə. Mən bizim bilirsiniz ki, Azərbaycanımızın kimsə bölgələrə bölür. Ay Qarabağ, ay Şirvan. Hər elin öz musiqisi. Azərbaycanımızın bir ünvanı var. O da bu yaxın günlərdə Tovuz rayonunda bir elçiliyinin olduq. Bilirsən nə gözəl. Burada mən çox hörmətli Qalib müəllimi salamlayıram. Qalib müəllimi Tovuzun Əyüblü kəndində. Mən hər birini, axsaqqalımız başda olmanın hər birini təbrik edirəm, balalarına xoşbəxtlik arz edirəm. O qədər məhəbbət müəllimin mahnılarını Habil müəllimdən istəyirdilər ki, oturub hamı qulaq asırdı. Elə insanlar var idi. O mahnını bəlkə Tofiq müəllimi ifa eləyib, yadından çıxıb, amma cavan gənclər də gəlib dili ilə o mahnını izah edir ki, bu mahnını. Bu Azərbaycanın musiqi sərvətidir. Məhəbbət nə apardı? Allah məkanını cənnət eləsin. Amma qoydu, getdi. Hakim, buyur. Natıq məlum, valla bu qardaşlar elə oxudu ki, mən bir ayrı mahnı oxuyasıydım. Amma indi istəyirəm bir Seygah oxuyam. Seygah təsnifi, baxdım maral kimi. Heç olmasa, biz də deyək ki, biz də buradayıq. Yox, siz, sən, hakim, sən çox gözəl ifatçısan və çox gözəl də qardaşsan. Və istəyirəm, qardaşım bölüşüncə, bugün istəyirəm gözüm. Tofiq müəllim, şükür ki, mən bura gəlib çıxa bildim. Bizim televiziyanın rejissoru Rais müəllimə çox təşəkkür edirəm ki, mən babura biraz mənə dayaq oldu. Məhəmməd balamın, Məhəmməd Abbaszadənin bugün 7 yaşı tamam olur. Onun babası Dilən, nənəsi Fərqanə xanıma, Əli babasına, Elmira babasına gözləriniz aydın olsun deyirəm. Gün o gün olsun Məhəmməd balamız Qarabağımızda, Laçında və Məhəmmədin anası o vaxtı bizim Qarabağımızda bir atəşfəşanlıq olundu, bir yağlardan bir yeri götürdülər. Həmin Məhəmmədin anası dünyaya gəldi, adını Qələbə qoydular. İnşallah mən arz edirəm ki, Qələbə xanım balalarının xoş gününü Qələbə qeyd eləyə Şuşada. Hakim, buyur. Thank you.
yaz. Ruhum varsa qayıd o yerdən. Səyahət etməyə dünən dedim Qarabağa gəl. Azəri yurdunu gəz qarış-qarış. Belə Ağcabədini, Ağdamı görməyə Qarabağa gəl. Bərdiyə çatanda dönkürü dolan. Ağdama çatanda şuya boylan. Dedim, qəribsən burada ay oğlan, İnci də düzməyi, belə vəfalı görməyə, gün o gün olsun Şuşanı seyriləməyə, Qarabağımıza, Xocalımıza, Ağdamımıza, işğal altında olan Qarabağ torpaqlarına gəl. Şair qasmayan şahlamı yerdən, Hacım Laçınlı, hacım çox sağ ol, təşəkkür edirəm. Və Gülbəniz xanım, zaman o qədər gözəl gedir ki, gecəmiz sahibəmi çox maraqlıdır, çox gözəldir. Mən Məhərrəm qardaşım, Arif bəyə, hakimə,
Gülbəniz xanıma və bizim çox dəyərli musiqiçilərimizə çox sağ olun deyirəm. Gülbəniz xanımdan gözəl mahnılar gəlir. Buyur. Bəli, mən də dünən öz doğma elimdə, obamda, el bayramlıda. Hamı mənə deyir, ora Şirvandı. Mən deyirəm, mənim üçün el bayramlıdır. Eləcə də qalacaq. El bayramda gözəl bir məclisdə idim. Lalə xanımla, Şəhriyarın toy günü idi. Mən bir daha onları təbrik edirəm, xoşbəxt olsunlar deyirəm. Və efir vasitəsilə mən bildirmək istəyirəm. Efirdə məni 7 dənə balaca Balaca-balaca canciyərlərim izləyirlər. Hüseyn balam, Mehrab balam, Həmzəm. Bunlar mənim nəvələrimdir. Zəhra, Fatimə, Ulduz və mənim gözəl Gülayım. Onları öpürəm. Və bir də onu qeyd eləmək istəyirəm. Biz bu ayın sonunda inşallah, adını çəkmirəm, hansı rayona gedəcəyik. Əskərlərimizlə görüşümüz var. Gözəl bir konsert bizi gözləyir. Qismət olsa, inşallah. Və mən istərdim ki, bunu da qeyd eləyim. 28 mayda yerləşən Gözəl Orxideya Gözəllik Salonunun bütün kollektivinə təşəkkür eləyirəm və makyajıma görə qızım Sara, saç düzümə görə Turaç xanım. Öpürəm sizləri, var olasınız və geyimim Lady Charm. Və gözəl musiqilər gəlir. Gülbəniz xanım Ərköy nə elədi? Bizim adamlayıb yox. Gülbəniz xanım, onda bir mahnı oxuyarsa da iki mahnı əvəzini siz reklam elədiniz. Ay sevgili, gel sevgili, bilirsən ki səni sevirəm, sallam ikən. Sen ki seni seviyorum, sallam iken, ben seyrettim.
gözəl musiqi işlərinizə. Sağ ol Gülbəniz xanım, çox təşəkkür edirəm. Maşallah, bu gün hamınız çox böyük ürəklə gəlmiş. Ara ürəyinizi var eləsin. Və əziz tamaşaçılarımız, mən istəyirəm ki, Arif bəyimizin, qardaşımızın yeni bir mahnısı var. O mahnı gəlir. Mən icazə verin, bizim çox gözəl müğənnimiz, xanım müğənnimiz, dəyərli dostumuz, Məhərrəm qardaşım, bugün inşallah Allah bizə biraz cüsə versə, biz də çatdırmalıyıq. Çox hörmətli, zəhmətkeş bir bacımız, çox gözəl müğənnimiz Mənzurə xanım Musayevanın fidan balasının, gül balasının toyudur. Bütün sənətçilərimiz oradadır. Biz də Mənzurə xanım sizi təbrik eləyirik. Sizə arzu edirik ki, o balanızdan Allah sizə, o gözəl qızımızdan sizə xoş günlər qismət eləsin. Və keçən dəfə təbrik eləmişəm. Ayın 16-sında bizim baba ansamblımızın rəhbəri, çox hörmətli Tofiq müəllimin bir balasını mən yenə deyirəm, Allah xoşbəxt eləsin ki, oğlan toy olub, biraz Tofiq qardaşımın biraz nastreniyası, amma Allah nəvə qismət eləsin, üzü gülsün. Bizim Aytən balamızı təbrik eləyirəm, Səməd bəyimizi təbrik eləyirəm və onun valideynlərinə göz aydını verirəm. Allah bütün balaları xoşbəxt eləsin və xahiş eləyirəm. Arifdən ifa gəlir, Arif qardaşım. Mahnımız gəlir, Arifin ifasını işləyək, sonra da hakim yenə də söz verəcək bir-bir.
Çox sağ ol Arif, çox təşəkkür edirəm. Gəl bir söz deyim, qoy məni qınasınlar, məni istəyirsən assınlar, sən də məndən küs. Sənin bütün ifaların gözəldir. Əlbəttə ki, biz tədbir üçün mahnılar yazdırıq, amma çox xahiş edirəm. Sən ant vermişəm səni bizi yaradana canlı oxu gələndə. Sən bir alqış gəlsin Arif üçün. Canlı ifa sənə yaraşır, sən gözəl ifatsan. Çox gözəl ifatsan, onun üçün deyirəm. Bu mahnın da gözəldir. Sənin ifaların yenidir, xeyirli, uğurlu, düşərli olsun. Amma Dağlar oğlunun verilişində xahiş edirəm. Bir də disk ilə oxunan olsa, qoy bu el bilsin. Düzgünlükdən gözəl yol yoxdur. Və əziz tamaşaçılar, əzizən vətənlər, gecəmiz o qədər şirin. Demək olar ki, mənim bura gələndə biraz soyuqlamayla 170-180 təzyiqlə girdim bura. Yəni, məndə olmayan bir şeydir. Çox narahatçılıq vardı, amma sizin ifalarınız məhərrəm qardaşım. And olsun bizi yaradan o qədər gözəl mənim qəlbimə bir yol tapdı. Arifin, hakimin, Gülbəniz xanımına xüsusi gözəllik verdi bu. Maşallah, işıq saçıb, pis gözlərdən uzaq. Mən bugün bizim əziz tamaşaçılarımız gecəmizi izləyən, istər Azərbaycanımızdan, istər Azərbaycanımızın hüdudlarından, Rusiyadan, bizi Ukraynadan izləyən dostlarımız var. Sərdar qardaşım bizi izləyir, Donetskidən mənim çox əziz dostum. Və bizi Güney Azərbaycanımızdan izləyirlər, bizi Rusiyadan, Türkiyədən, deyərdim ki, İsveçdən bizi izləyirlər, bizi elə bir yerlərdən, İsraildən izləyənlər var. Mən hər birini buradan salamlayıram, hər birinə xoş günlər arzu edirəm. Əvvəlcədən onların gələn, qarşıdan gələn yeni illəri mübarək olsun deyirəm. Bu nə qədər dərd, bala, ağrı, acı, xəstəliklər var, hamısı qalsın 2017-də. O da bizə düşərli, uğurlu bir il olub. Amma Allah heç bir gözdə arzu qoymasın və Allah bütün hərbi xidmətdə olan balalarımızı o qədər günlərini xoş eləsin ki, heç vaxtı yağı gülləsinə tuş gəlməsinlər. Onlar da öz övlərinə, ocaqlarına dönsünlər. Onlarla xoş gününü görək və bizim hər birimiz vətənimizin yoluna şəhid olmaq bizim üçün şərəfdir. Amma hər bir ailəyə, Allahdan arzu edən heç bir ana, heç bir bazı övlad itki görməsin. Və bugün Məhərrəm müəllimə çox təşəkkür edirəm. Hakim qardaşıma çox təşəkkür edirəm. Arif bəyə çox təşəkkür edirəm. Gülbəniz xanım, sizə çox sağ olun deyirəm və mənə həmişə arx olan, mənim arxamda bu kişilər duranda elə bilirəm, arxada bir ordu var. Akif də biraz mənə daha yaxındır. Ona görə yaxındır ki, qohumluq əlaqəmiz var. İsmaili torpağı çox gözəl oğullar yetirib. Və istərdim bizim dəyərli musiqiçilərimizi var olun deyəm və bizi zəhmət olan hər kəsə gecələriniz daim musiqi ilə ötüşsün. Mənim əzizlərim, əziz tamaşaçılarımız, hakim götür, qoy, büyünləri nəsə mənə coş gəlib, heç kim istəmirəm xətirinə deyəm. Sərxan adını qeyd edəm. Sərxanı demişəm. Gənc ifası Tural qardaşım da buradadır. Sərxanı da mən salamlayıram, təbrik eləmişəm. Turalı da çox sağ ol, var ol, sənin adından təbrik eləyirəm, hər birinə can sağlığı. Sərxan da çox gözəl ifasıdır, dəvət eləmişəm, biraz təmbəldir, inşallah yaqın ki, düzələr. Və istəyirəm, Məhərrəm müəllim, sonda söz yox, bir gözəl ifa, bizim 3 dəqiqəmiz qalıb. Olar mı, Arif? 3 dəqiqə yox, ifa eləyək. Buyur, onu da oxuma. Mikrofonu söndürmüşsünüz. Buyur. Mənim bayaq oxuduğum yeni mahnıdır. Onun aranjmanı bizim dostumuz Hamvustan Elnur Qubatdır. Bizim dostumuz aranjman eləyib mənim üçün. Təşəkkür. Bəli, bəli. Musiqisi sözləri Mahir Şabanov sağ olsun. Və salam. Buyurun, bir yerdə Gülbəniz xanım, hakim. Gözəl bir ifa gəlir. Gecələriniz daimi xeyirli olsun. Gələn ayımız, ilimiz, gələn həftəmiz mübarək olsun, uğurlu olsun. Hər bir evdə sağlam günlər olsun. Eşq olsun Azərbaycanımıza, eşq olsun mənim dəyərli tamaşaçılarıma, var olasınız. Və Araz qardaşıma xüsusi təşəkkür edirəm, Elməddin. Astaradan bir gözəl gecəmizə gəldi. Yeah.
Is this